müştəri dəvə qutabı sifariş edir, əvəzində isə mal əti qutabı gətirilir. Son vaxtlar bu cür iddialar artmaqdadır. Restoranlarda dəvə qutabı adı ilə verilən qida müzakirələrə səbəb olub. Bəzi restoranlarda dəvə ətindən hazırlanan qutablar müştərilərə təqdim olunur. Əgər gün ərzində 100, 200, 300 ədəd dəvə qutabı müştəriyə təqdim olunursa, bəs bunun görəsən əti hardan gəlir və bu qədər dəvə hardadır? Yəni, məhz bu məsələni də biz araşdırmağa çalışırıq. Hazırda biz olduğumuz məkanda məhz dəvə ətindən qutabların təqdim edildiyi iddia edilir. Corat qutabı kimi də tanınan bu qida həqiqətən də dəvə ətindən hazırlanır. Bu mənim dəvəmin hazırı, satışa gedəni. Aha, bu dəvə ətidir? Bu ətin özü. Bu hazır. Yəni burada ayırmısınız da bunların hamısını? Əlbət ki, bu qarındır, bu ətdir, bu pendirdir. Bu boranıdır, bu dəvənin hazır olmayan ətidir, bu da hazırıdır. Gün ərzində vaxt olub 200 dənə deləmişəm, vaxt olub 10 dənə deləmişəm. Bəs bu qədər dəvə əti hardan alınır? Dəvələri kimlər, necə kəsir? Dəvə əti adı altında aldadılırıqmı? Bəzi iddialara görə dana ətinin üzərinə şəkər tozu əlavə etməklə dəvə ətinin dadını almaq mümkündür. Ümumiyyətlə, dəvə qutabının hazırlanmasında istifadə edilən ətin mənşəyi barədə müxtəlif iddialar səsləndirilir. Qeyd edilir ki, Azərbaycanda o qədər dəvə yoxdur ki, illərlə satışa təşkil olunan qutaba bəs etsin. Məştəğadan, Meytəbatdan, nə oradan. Yəni, gətirib sizə verir? Hə, gətirib verir. İndi kilosunu neçə alırsınız? Kilosunu 20 manata. Məsələn, mən orada 60 kilo bir alıram, 50 kilo bir alıram. Bəli, bəli. Nə alırıq, onu qeyd edirik. Məsələn, kilosunu neçə alırsınız? 20 manata. Bəs bir qutabı müştəriyə neçəyə təqdim edirsiniz? 1 manat 50 qəpiyə. Kənd Təsərrüfatı Nazirliyinin yanında Dövlət Baytarlıq Xidmətinin Abşeron şöbəsindən Xəzər xəbərə bildirildi ki, dəvə kəsimi ilə bağlı onlarda hələ ki heç bir məlumat yoxdur. Ola bilsin ki, dəvələr şəxsi təsərrüfatlardan kəsilir. Qida Təhlükəsizliyi Agentliyindən isə qeyd edildi ki, iri və xırda buynuzlu heyvanların kəsimi baytarlıq sanitariya və sanitariya gigiyena normalarına cavab verən baytarlıq sanitariya ekspertizası aparılan heyvan kəsimi məntəqələrində həyata keçirilməlidir. Sahibkarlıq subyektləri kəsimi həyata keçirərkən həmin heyvana dair sağlamlıq arayışını da təqdim etməlidir. Nizami Rəsulov, Müşfiq Tofiqoğlu, Xəzər Xəbər.